Türkiyə xüsusi təyinatlıları isə sərhəddədirlər və bu ölkəyə girirlər. Təcili bir məlumatı sizinlə bölüşmək istəyirəm. Türkiyədəki özəl mənbələrdən bildirilib ki, Türkiyə xüsusi təyinatlıları və özəl qüvvələri Suriyə ilə sərhəd əraziyə yeridilib. Belə ki, qeyd olunur ki, Suriya Milli Ordusunun, Azad Suriya Ordusunun Tel Rifatı PKK terrorçularının təmizləməsindən sonra bölgədə təhlükəsizliyi təmin etmək məqsədi ilə Türkiyə xüsusi təyinatlarının ən qısa müddətdə Suriyaya girməsi gözlənilir. Xatırladaq ki, Türkiyənin dəstəklədiyi Azad Suriya Ordusu 8 ildir ki, PKK-nın nəzarətində olan Tel Rifatı terrorçulardan təmizləyib, hazırda isə Azad Suriya ordusunun Membiç istiqamətində hərəkət edəcəyi də gözlənilir, dəyərli izləyicilər.